Azərbaycanla Dünya Bankı arasında üzvü məşğulluq istiqamətində yeni bir sazişin imzalanması nəzərdə tutulub. Hədəf gənclərin özünə məşğulluğunun daha aktiv və şəffaf şəkildə təmin edilməsidir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev bu barədə açıqlama verib. Biz beynəlxalq əməkdaşlığa çox ciddi fikir veririk. Eyni zamanda Dünya Bankı ilə olan əməkdaşlığımız da Cənab Prezidentin tapşırığı əsasında həyata keçirilir. Davos forumunda Dünya Bankının rəhbəri ilə ölkə başçısı arasında deməli xüsusi görüş olmuşdur və bu görüş çərçivəsində Azərbaycanla özünə məşğulluq istiqamətində deməli Dünya Bankının əməkdaşlığı etməsi də maraq göstərmişdir. Buna uyğun olaraq Əmək Naziri deməli Dünya Bankı ilə bu sahədə danışıqlar aparılır. Biz artıq bu danışıqlar prosesinə başlamışıq və yaxın vaxtlarda ölkə daxili prosedurlara başlayacaq bu sazişin imzalanması istiqamətində.